Deməli, axşam vaxtıdır. Obyektimizdəyik. Şuraya su veririk. Bu qardaş da Azərçunun işçisi Seymurdur. Salamünaleyküm. Axşamı xeyir Seymur, necəsən? Seymur qardaşla birlikdəyik. İndi nasos panamız tam gücündə işləyir. Axşam ərazimizin işıqlanmasını göstərək. Dumanı çıxdım sonra. Bizim bak, ətraf hər yan qaranlıq. Bu da bizim obyektimizin gecə görüntüsü. Obyektimizin gecə görüntüsüdür. Yüksək səviyyədə işıqlanma var. Gündüz kimidir. Ətraf hər yan gündüz kimi. Ha, bu şəkildə. Arkim firmasının generatorudur. Avto rejimdədir. Bizim AV20-miz, ehtiyatın avtomat qoşulma qurğumuz. Bu bizim kompleks transformator məntəqəmiz. Bu da hal-hazırda nasos xanamız basıncı altında su vurur. Gecə də saat 10 tamam 11-ə işləyib bir neçə dəqiqə. Yəni ətraf gündüz kimi işıqlanmamız var. Yüksək səviyyədə bu da bizim gecə işıqlanmamız. Nasos xanamızın gecə işıqlanması. Bu qədər. Videolarımız, kanalımızda paylaşdığımız videolarımız maraqlı gəlirsə like atmağınızı, abunə olmağınızı xahiş edirik. Ki biz abunə olun ki, atdığımız işlərimiz barəsində məlumatlanasınız. Yəni bu işlərdə, bu elektrik işlərində, elektromontaj işlərinə aid sualları olan qardaşları suallarını cavablandıraq. Bir mühəndis məsləhətləri verək. Bugün müddətdir elektrik işlərinə məşğul olduğumuza görə az çox praktiki və təhsilimiz də energetik olduğuna görə, mühəndis energetik olduğuna görə nəzəri və praktiki biliklərimə əsaslanıb müəyyən dərəcədə cavab verə biləcəyimə əminəm. Yəni, abunə olun, suallarla müraciət edin, fikirlərinizi bildirin. Bəlkə də sizin fikirləriniz bizim üçün də xoşdur. Bəlkə də siz daha gözəl təklifləri, gözəl iradlar bildirərsiniz. Yəni, birlikdə daha maraqlı olur. Yəni, qıraqdan görən, baxanın fikri bizim üçün çox maraqlıdır. Videolarımıza aid suallarınız və fikirləriniz göndərməyinizi xahiş edirəm. Bu qədər. İnşallah növbəti videolarda görüşənə qədər.